Hər vaxtınız xeyir. Real intervyuda müzakirə edəcəyimiz mövzu hər zaman olduğu kimi bu gün də çox aktual olacaq. Xüsusilə də Vətən müharibəsinin qazilərini və veteranları maraqlandıran məsələləri müzakirə edəcəyik. Onlara verilə biləcək güzəştlərdən danışacağıq. Düzdür, ehtiyacı olanlara dövlət mənzillə işlə təmin edir. Amma bizim müzakirə edəcəyimiz mövzu Böyük Vətən müharibəsindən sonra qazilərə və veteranlara şamil olunan təhsil, səhiyyə və nəqliyyatla bağlı güzəştlərin indiki halda İkinci Qarabağ müharibəsinə və veteranlarına tətbiq edilməsi ilə bağlı suala cavab tapmaq olacaq. Beləliklə studiyamızın qonağı Respublika Veteranlar Təşkilatının sədri müavini Cəlil Xəlilovdur. Hoş gördük Cəlil müəllim. Çox sağ olun. Cəll müəllim, istərdim tarixə bir nəzər salaq. Bəli. O zamanlar Böyük Vətən Müharibəsindən qayıdan bu veteranlara, qazilərə hansı güzəştlər tətbiq olunurdu? Belə keçmiş SSRİ ölkəsində 41-45 müharibəsində iştirak edilən müharibə iştirakçılarına, o cümlədən həmin dövrdə 50 dərəcəsi almış, kantusiya almış vətəndaşlara Yəni SOS-u güzəştlər var idi. Güzəştlər paeytapla, yəni bir neçə etapdan ibarət oldu. Siz bilirsiz ki, müharibə illərinin sonunda bu güzəştləri tam tətbiq etmək mümkün değildi. Müharibədən çıxmış ölkə idi, SSR-in iqtisadi vəziyyəti çətin idi. Müharibədən çıxan şəhərləri, kəndləri yəni normal şəraitinə qaytarmaq lazım idi. Amma bir müddət keçəndən sonra təbii ki, o insanlar xüsusi diqqətlə, qayğı ilə əhatə olundular. Mərkəzi komitəyanın qərarları var idi, xüsusi SSR Nazirlər Kabinetinin qərarları var idi. 1-ci, 2-ci dərəcə əlillik dərəcəsi olanlara xüsusi güzəştlər tətbiq edilirdi. Buların ev təminatı, müalicə təminatı, pensiya təminatı, sanatoriya kurort məsələlərinin həllində xüsusi güzəştlər var idi və 84-cü ildə xüsusi Mərkəzi Komitəya qərar qəbul elədi. O cümlədən Azərbaycanın e, mərkəzi e, komitəsi, İserin mərkəzi komitəsinin qərarını əsas götürərək Azərbaycanda da bu müharibə iştirakçılarına xüsusi güzəştlər tətbiq olunurdu. Onların dediyim kimi ev məsələləri, ondan sonra torpaqla təmin edilmə məsələləri, ondan sonra işlənmə təmin edilmə məsələlərində xüsusi güzəştlər var idi və hətta ki, kommunal xərclərin ödənilməsində 50% güzəştlər var idi müharibə iştirakçılarına. Əsas odur bu 1-ci, 2-ci, 50 dərəcəsi olan orqanlarını itirmiş, müalicə ehtiyacı olanlar, onları reabilitasiya mərkəzlərində müəyyən protezlərlə təmin olunması məsələsi və hətta ki, müharibə iştirakçılarının SSR ərazisində bir respublikadan başqa respubliyə getmələri üçün yol xərclərindən azad edilməsi məsələsi var idi. Yəni bunlar bilirsiniz ki, həm avia imkanlarından, dəmir yol imkanlarından və hətta ki avtobus nəqliyyatlarından istifadə edərkən xüsusi güzəştlərə malik idilər. İndi hal-hazırda da Azərbaycan da bu məsələlər nəzərə alınır. İndi bu günləri 41-45 müharibəsinin iştirakçıları Azərbaycanda çox az qalıblar. Bilirsiniz ki, hər dəsa 200 nəfərə yaxın böyük vətən müharibəsi biz deyirik ki, indi yəni II Dünya müharibəsində iştirakçılar qalıblar. Arxa cəfpədə iştirak edənlər var. Leningrad blokadasında iştirak edən bizim ıı, veteranlarımız var və yaxud da ki, keçmiş Sovetlər ölkəsində məhəllil müharibələrdə iştirak edən veteranlarımız var. Əfqanistanda, Çexlovakiyada, Polşada ıı, və başqa Çernopol iştirakçılarıdır. Bunlar müxtəlif güzəşklərə malikdir. Hı -hı. Təbii ki, SSR dağıldıqdan sonra Azərbaycan özünün veteranlar haqqında qanunu oldu və bir neçə dəfə bu 93-94-cü ildir. Demək olar ki, bu güzəşlər 92-ci ildə, 93-cü ildə aradan götürüldü bir hissəsi. Baxmayaraq ki 9 may belə bayram kimi qeyd olunması belə şübhə altına qoyuldu. Bir müddət onun qeyd olunmasına icazə vermədilər, amma Ümməli liderin hakimiyyətə gəlişindən sonra veteranlar haqqında qanun qəbul edildi, 9 may qələbə günü kimi qeyd edilməyə başladı və o lüğətlərin, yəni bir hissəsi çox hissəsi demək olar ki Azərbaycan veteranlarına da qaytarıldı. Bu gün ondan istifadə eləyirlər. Təminat məsələləridir və yoxsa ki müharibə iştirakçılarına keçmişdə tətbiq edilən sosial yardım, sosial təminatın 50%-ni edirlərsə, indi onu pul vəsaiti kimi hər vetrana verirlər aylıq. Yəni o ödənişlərdə, yəni işıq pulu, su pulu və vaxtdakı başqa xərclərdir. Onlar həmin təminatdan istifadə edirlər. Nə təbii ki, indi bu günləri Azərbaycan Respublikası 44 gün müharibədə böyük qələbə qazanıb bizim orada rəşadət göstərən, qəhrəmanlıq göstərən və hətta şəhditlik statusu alan, ailə başçısını itirən ailələrimiz var. Onlar da dövlətin diqqət qayğısı ilə tam əhatə olunurlar. Bilirsiniz, bilirsiniz ki, sizin elə gözünüzün önündə bu baş verir. Azərbaycan cəmiyyəti bunun şahididir və iştirakçısı da görürlər ki, prezident və vitse-prezident məsələlərə necə diqqətlə, qayğı ilə yanaşırlar. Şahid ailələrinin evlə təmin edilməsinə götürsək və hətta mərbiə iştirakçıları, vaxtı 50 dərəcəsi almış insanlar, həmin müalicə məsələləri, reabilitasiya mərkəzlərində bulara xüsusi diqqət qayğısı həm Azərbaycanın özündə, həm Azərbaycanın kənarında buların müalicəsinin təşkilinə Müdafiə Nazirliyi tərəfindən, dövlət orqanları tərəfindən, Səhiyyə Nazirliyi tərəfindən xüsusi diqqət qayğısı var və bu işlər də görülür. Amma Təbii ki, indi qanunların təkmilləşməsinə də ehtiyac var. Mən elə başa düşürəm ki, yaxın günlərdə Azərbaycan Respublikasının Milli Məclisi bu məsələyə qayıdacaq. Çünki o qanunların bəziləri günün tələblərinə cavab vermir, köhnə vaxtı qəbul edilmiş qərarlardır, qanunlardır. Yəqin ki, yeniləyəcəklər bu sahədə. Həm bizim təşkilatlarımız, həm də başqa qurumlar təkliflər hazırlayırlar, təkliflər verirlər. Daha da biz o veteranlarımızı onun sonra 50 derecesi olan insanlarımız daha e, necə deyim, yüksək məvaciblər almağa, sosial müdafiə qabiliyyətlərinin imkanlarının yaxşılaşdırılmasına bunlar layiqdilər, bunlar canlarından keçiblər, Azərbaycana bu o, 30 il gözlədiyimiz qələbəni yaşadıblar. Buların bu günləri mənəvi haqqı var e, normal müalicə almağa, normal e, necə deyim, məvaciblər almağa və e, müalicə e, kurort sanatoriyalarına dincəlməklərinə bə bunların şərait dövlət tərəfindən yaradılır və mən elə başa düşürəm ki, bu gün-gündən də e, genişlənəcək. Azərbaycan təzə yenə yəni, müharibədən azad olub. Bu həmin biz e, e, erməni vandalları tərəfindən darmadağın edilmiş şəhərlərimizi, kəndlərimizi e, əvvəlki ab havasına qaytarılmalıdı, orada kommunikasiyalar qurulmalıdı, şərait yaradılmalıdı. Ondan sonra o necə deyim, yollar salınmalıdı, elektrik, su xətləri ilə təmin olunmalıdı. Həmin kəndlər, şəhərlər, rayonlar, o cümlədən də paralelni elə bizim vətəndaşlarımız ansı ki o müharibədə qəhrəmanlıq göstəriblər, ondan sonra vəhyətdəki orqanlarını itiriblər, 50 dərəcə əlavə salıblar, sağlamlıqlarında problemlər yaranıb. Onlar da dövlətin də və cəmiyyətin də diqqət mərkəzindədir. Düzdür indi ola bilsin ki, onların bəzilərinə indi elə qanunda olan tələblər onları qane etmir, bəzilərinin o tələblərini yerinə yetirə bilmirlər, amma bu məsələyə mən deyərdim ki, cəmiyyət də qoşulmalıdır, iş adamları da qoşulmalıdır, dövlət də dəstək olmalıdır, həmin insanlara dəstək olmalıdırlar, yardımçı olmalıdırlar. Bu sahədə çoxlu addımlar atılır. Bilirsiniz elə Yaşat Fondu yüzlərlə bizim veteranlarımıza son dövrlərdə qayğı göstərib, diqqət göstərib, onların müalicə məsələlərinə və vaxtdakı sosial məsələlərin yaxşılaşdırılmasına, ev şəraitinin yaxşılaşdırılmasına ıı, yüksək köməkliiklər göstərirlər. O cümlədən iş adamları. Elə iş adamlarını mən tanıyıram ki, onlar 5-3 müharibə veteranının evlə təmin olunmasına, müalicə imkanlarına, əməliyyatlarına və hətta Azərbaycanın kənarda müalicə almalarına şərait yaradıblar, köməklər göstəriblər. Bu da bizim sevindirir ki, dövlətdən əlavə cəmiyyət də, cəmiyyət tərəfindən də belə kateqoriyalı insanlar diqqət qayğı ilə əhatə olunurlar əcəlməli. Bir məsələyə də istərdim ümumiyyətlə münasibət bildirəsiz. Təbii ki, onlar evlə təmin olunurlar, işlə təmin olunurlar. Təbii ki, bunlar ehtiyacı olan olan şəxslərdir, amma bütün hamısını əhatə etmir də. Yəni Təbii. söhbət burada yəni onların həm təhsil məsələsi, həm səhiyyə məsələsi, həm nəqliyyatdan istifadə etmə məsələsi, yəni pulsuz istifadə etmə məsələsidir. Ümumiyyətlə bununla bağlı təklifləriniz varmı? Ee, teklifler ondan ibarettir ki siz bilirsiniz şöyle muharebe veteranlarının Azerbaycan Respublikası'nın ərazisində ilde bir defa rayonlara pulsuz gitme gelme o gaydalarda e, var. Bundan her bir veteran istifade edebilir. niyə təbi ki, amma daha geniş ıı, məvacib ala bilərlər. Məsələn, mən deyərdim ki, müharibə veteranlarına ıı, metrodan istifadə etməkdir, avtobusdan istifadə etməkdir. Bular gələcəkdə pulsuz olsa, daha onlar üçün rahat olar və belə kateqoriyadan insanlara təbii ki, xüsusi kartların verilməsi ilə təmin etsələr ıı, daha yaxşı olar. Çünki ıı, bunların xüsusi o ıı, təsdiq edən sənədləri üzərlərində olur, xüsusi vəsiqə verilir, müharibə iştirakçısıdır və yoxsa ki, bunların 50 dərəcəsi var, 1-ci, 2-ci qrup 50 dərəcəsi var. Bunlara xüsusi kartların verilməsi, avtobusdan və ya da nəqliyyat vasitələrinin hansından istifadə etmək istərlərsə pulsuz istifadə etmələri daha məqsədə uyğun olar. Yəqin ki, gələcəkdə dövlət bu məsələlərə də baxacaq, bundan istifadədə veteranlarımız yararlanacaq təkliflər budur amma biz ondan əlavə də veteranlarımızın güzəştli şərtlərlə bu müalicə mərkəzlərində, sanatoriyalarda dincəlməsinə də şəraitin yaradılmasını ıı, istərdik. Təbii ki, bu sahədə Respublika ıı, Həmkarlar Təşkilatı müayinələr görürlər. Amma ıı, mən deyə bilərəm ki, bəzi veteranlarımız həmkarlar təşkilatlarının üzvü deyillər və yoxdur ki, hansı orqanlarda da işləmənlərsə, bunlar üçün də xüsusi güzəştlər olmalıdılar işlə məsələlərdə. Amma 50 dərəcəsi varsa, maarif iştirakçısısa və yoxdur ki, hansısısa alamlığında müəyyən problemlər varsa, bunlara e, sanatoriya-kurort mərkəzlərində də şəraitlər yaradılmalıdır. Təbii ki, bizim reabilitasiya mərkəzlərimiz var. Orda da bunlar e, necə deyim, e, protezlərin düzəldilməsidir. Məsələn, Alman texnologiyası ilə Azərbaycan Respublikasının şəxsən vitse-prezidentin rəhbərliyi ilə belə bir mərkəz Azərbaycanda açılıb. E, o bütün veteranlara pulsuz e, xidmət göstərirlər bu mərkəzdə amma daha indi geniş belə bir mərkəzin bir neçə rayonlarda da açılmasına ehtiyac var. Çünki onların gəlmə, getmə məsələlərini və hansı mərkəzi şəhərlərdə, Azərbaycanın bəzi şəhərlərində də belə bir mərkəzlərin açılması daha yaxşı olardı. Çünki indi biz bu Qarabağ döyüşlərində iştirak etmiş veteranlarımız çoxdur. Bunlar növbəsiz həmin imkanlardan istifadə etsələr daha yaxşı olardı. Sonra mən istərdim ki, bu son dövrlərdə çoxlu veteranlarımızın sualları var. Bu suallar ondan ibarətdir ki, bunlar döyüşlərdə iştirak ediliblər, hələ indiyənə kimi vəsiqələr almayıblar müharibə iştirakçısı kimi. Təbii ki, Nazirlər Kabinetində xüsusi komissiya yaradılıb, Baş nazirin müavininin rəhbərliyi altında bu məsələlər baxılır. Yəqin ki, yaxın günlərdə buna aydınlıq gətiriləcək və Nazirlər Kabinetinin xüsusi qərarı olacaq və Azərbaycan Respublikasının prezidentinin sərəncamı olacaq. Hansı qayda ilə bunlar təmin olunacaqlar? Ya hərbi sülhər tərəfindən, ya hərbi səfərbərlik şöbələri tərəfindən bunlara həmin müharibədə iştirak etmiş insanlara o vəsifə veriləcək. Ona görə də bəziləri tez-tez müraciət eləyirlər, suallar verirlər, amma biraz da səbrlə bunu gözləmək lazımdır. Yaxın günlərdə yəqin ki, bu məsələ həllini tapacaq. Bu, bəli, bir məsələyə də istərsə münasibət bildirəsiz. Bu veteran təşkilatları var hal-hazırda xeyli. Ümidlə onlar bəlkə hansı işləri görürlər tutaq ikinci Qarabağ müharibəsinin iştirakçıları ilə bağlı həm qazilərlə bağlı həm veteranlarla bağlı üzərinə hansı öhdəliklər düşür onların İkinci Qarabağ savaşından da biz çox veteranlarımızı bizim təşkilatlara bizim 82 rayonda rayon təşkilatlarımız var Rön təşkilatlarının üzvlüyünə onları qəbul edirik. Onları, yəni hazırlayırıq ki, onlar bu təşkilatın işi ilə tanış olsun, gələcəkdə o necə deyim, yaşlı nəsli bunlar əvəz edə bilsin, o vətənpərvərlik işlərində iştirak edəsinlər. Elə Qaraqabax savaşının həqiqətlərini gənclərimizə çatdıra bilsinlər. Bu problemlərin həlli istiqamətində hansı işi görürsüz? Problemləri də biz onlarla fikir mübadiləsi eləyirik, onların problemlərini öyrənirik. Məsələn, bizim təşkilat ildə bəlkə bir 250-300-ə yaxın məktoblarla müxtəlif dövlət orqanlarına müraciət eləyirik. Biz onların problemlərini dinləyirik. Hansına qanunvericilik imkan verirsə, hansına imkan varsa kömək etmək, onlar barədə biz dövlət orqanlarının qarşısında məsələ qaldırırıq. Onun sonra hansı sahədə onlar çalışa bilərlər? İşlə ilə təmin olunma məsələləridir, maliyyə məsələləridir. Vəxtə sosial məsələlərin həllində hamsa çətinliklər varsa, biz onlara yardımçı oluruq, köməkliklər göstəririk. Onların sosial müdafiəsi ilə məşğul olan bizdə xüsusi şöbələr var. Vəxtə hüquqi yardımların göstərilməsi ilə biz onlara çoxlu köməkliyiklər edirik. Bu bu sahədə biz hüquq ıı, şöbəsi artıq bizdə już fəaliyyət göstərməyə başlayıb. Həmin hüquq şöbəsi biz gündə 10 15 elə vetrana hüquqi məsləhətlər verir, köməkliiklər göstərir, istiqamətlər verir onlar. Onların bəzilərini aşağı naja məhkəmə məsələlərində bizim hüquqçular gedib iştirak edirlər, pulsuz olaraq yardımlar göstərirlər. Yəni bu sahədə biz çox böyük işlər görürük və o cümlədən də Azərbaycan Respublikasının prezidentinin apardığı daxili xarici siyasətdə bir daha biz gənclərimizə çatdırırıq, gənclər qarşısında duran vəzifələri anladırıq, milli maraqlarımız uğrunda mübarizə aparma yollarını olaraq aşılırıq, vətənpərvərliyin ruhunun güclənməsində. O cümlədən biz tarixi köklərimizə də e, o ta tarixi məqamları da biz onların e, yadına salırıq. Biz bilirsiniz ki, 41-45 müharibəsi bir neçə gündən sonra 9 mayda qələbə günü kimi xüsusi qeyd olunacaq. O tarixdə də bizim Azərbaycanlılar xüsusi rəşadət göstəriblər, qəhrəmanlıq göstəriblər. 124 nəfər Sovet va qəhrəman adına layiq görülürlər. Onların da qəhrəmanlığını bu günləri ola chatdırırıq və onlar o qəhrəmanlığı Qarabağda təkrarladılar. Ona görə də mən bütün elə əskər zabitlərimizi bu şahidətli qələbəyə görə, ondan sonra Qabağdan gələn o bayram münasibəti ilə də onları təbrik edirəm, uğurlar arzulayırəm. Arzu edirəm ki, elə həmişə Azərbaycan xalqını onlar sevindirə bilsinlər, bu Qarabə ruhu həmişə onların qəlbində yaşasın və torpaqlar azad olunmuş torpaqlarımızı da düşməndən azad olunmuş torpaqlarımızı da həmişə sağlıqla qorusunlar. Bir daha ora Erməni vandallarının ayaqları dəyməsin. Çox sağ olun. Təşəkkür edirik Cəlil müəllim. Um. Minnətdarıq ki, studiyamıza gəldiniz, suallarımıza cavablandırdınız. Biz Respublika Veteranları Təşkilatının sədri müavini Cəlil Xəlilov ilə və birlikdə Vətən Müharibəsinin qazilərinə və veteranlarına, həmçinin onların övladlarına, ailə üzvlərinə verilə biləcək güzəştlərdən danışdıq. Sağ olun.